Davam edirik əziz tamaşaçılarımız. Buraxılışlarımızı daimi izləyən tamaşaçılar artıq bilir ki, biz tez-tez efirlərimizə həm tamaşaçılar üçün, həm də xüsusilə maarifləndirici yəni məqamlar, süjetlər olsun, rubrikalar olsun hazırlıq. Eyni zamanda qonaqlar da dəvət edirik və çox aktual bir məqam var. Tütündən istifadə, siqaretdən istifadə. Gəncləşir. Deyərdim ki, yeni yetmələr bəli, arasında kifayət qədər bilmirəm. Dəb halıdır, müəyyən statusu ya özünü təsdiq eləmə məqamıdır. Amma istifadəsi çoxalır təəssüf ki. Və bu barədə çalışırıq ki, tamaşaçılarımızı, gəncləri maarifləndirək. Bu dəfə də bu missiyanı həyata keçirəcəyik. Kənan çox gözəl məqamlara toxundu. Səbəb nədir? Bax, bütün bunları bilmək üçün biz studiyamıza psixoloq dəvət etmişik. Elgül Ağarzayeva bizimlə bərabərdir. Sabahınız xeyr olsun. Xoş gəlmişsiniz. Elgül xanım, həqiqətən də maraqlıdır. Hansı səbəblərdən mən siqaretdən istifadə olunur? Bunun yəqin ki, bioloji və psixoloji səbəbləri var. Ki, bunu bilsək, bəlkə də ətrafımızdakı insanlara daha tez, daha yaxşı kömək etmiş olarıq. Təşəkkür edirəm mövcud üçün və dəvətiniz üçün. Ümumiyyətlə qeyd etmək istəyirəm ki, siqaretdən istifadə bugün psixologiyada və elm dünyasında bir asılılıq olaraq nəzərdən keçirilir. Əgər biz bunu davamlı olaraq istifadə ediriksə, bizim təkrarlanan, amma qarşısını ala bilmədiyimiz davranışlar şəklində, asılılıq şəklində bizim orqanizmimizdə yer alır. Bu bir deviant davranışdır. Deviant davranış dediyimiz, yəni cəmiyyətin norma və kənarlarından çıxan bir davranışdır. Çox təəssüf olsun ki, bugün biz yeniyetmə gənclərdə belə bu davranışın müşahidəçisi ola bilər, oluruq da. Bəs nədir buna səbəb? Bioloji və psixoloji səbəbləri var, çox gözəl qeyd etdiniz. Bioloji səbəb kimi təbii ki, biz maddə asılılığını qeyd edə bilərik. Yəni ki, hamımız bilir ki, siqaretin tərkibində nikotin adlı maddə var və o orqanizmdə çox güclü asılılıq yaradır. Bəs nəyə görə baş verir bu asılılıq deyə soruşsaz, nikotin bizim sinir hüceyrələrimiz arasındakı əlaqəni yavaşlatır. Bizim sinir hüceyrələrimiz arasında hər saniyə yüzlərlə əlaqə mövcuddur və həmin nikotin maddəsi bizim sinir hüceyrələrimiz arasında əlaqəni yavaşlataraq dərk etmə proseslərimizi, düşünmə proseslərimizi zəiflədir. Ona görə bizə elə gəlir ki, sanki bizi stresdən qurtarır. Əslində isə nikotin elə birbaşa bizi stresə salan bir səbəbdir ki, biz də siqaret çəkməklə həmin stresdən azad olmağa çalışırıq. Əslində bunu təcrübədən də görmək mümkündür ki, siqaret asılılığından xilas olan insanlar çox müsbət yönə istiqamətə danışırlar ki, çox rahatlaşmışam, düşüncəm dəyişib, artıq yeməyin belə dadını tam ala bilirəm, həyat tərzim dəyişib, siqaretin yəni istifadəsi normaldadır, bir işə adaptasiya olmağa mənə mani olurdu. Yəni, hər hansı bir işə başlamaq istəyirdimsə, siqaret çəkirdim deyir, bir ləngimə baş verirdi, bir hal dəyişikliyi baş... Bayaq dediyimiz bir məsələ. Aha. Tamamilə doğrudur. Siqaret həqiqətən də sinir hüceyrələri arasında əlaqəni yavaşlatdığına görə bizim düşünmə sürətimiz yavaşlayır. Ona görə də bizə elə gəlir ki, sanki stresdən qurtulduq. Bir növ komfort zonasına düşür. Komfort zonasına salır bizi, bəli. Və o saldığı komfort zonasına da özü də oradan çıxartmış olur. Məsələn, biz qeyd edirik ki, artıq adət halına alıb ki, iş arası nahar fasiləsində yeməkdən sonra hər kəs qaçır siqaret çəkməyə, yəni istifadəçilər nəzərdə tuturam və yaxud da tənəffüslərdə ara fasiləsində tələbələr həmən nə edirlər? Qaçıb siqaret çəkirlər. Bu, psixologiyada Pavlovun eksperimentləri var. Şərti reflekslərə oxşuyur. Sanki artıq ara fasiləsidirsə, nahar fasiləsidirsə, beyimdə o mərkəz oyanır ki, mən mütləq şəkildə siqaret çəkməliyəm. Nə üçün çəkməliyəm? Bunu istəyirəmmi həqiqətən də? Bu haqda heç kim düşünmür. Məşğuliyyət boş vaxtı doldurmaq kimi belə. O da var. Boş vaxtımızda bir səbəbdir onu çəkmək. Az öncə həmkarım gözəl məqama toxundu. Qeyd etdi ki, yaş gündən-gündən cavanlaşır. İstifadəçilər daha çox az yaşlara da rast gəlirik onlar arasında. Bunun səbəbi nədən ibarətdir? Müəyyən yəni ki, faktorlar var. Çevrə, ətraf mühit, valideynlərin daha diqqətsiz yanaşması, bəlkə də maariflənməmək. Yeniyetmə gənclər arasında deviant davranışların və bu tipli asılılıqların yaranmasının səbəbləri çox müxtəlifdir. İlk növbədə qeyd edək ki, yeniyetməlik yaş dövrü özü-özündə bir böhranlı dövrdür. Biz orada bir sıra narahatlıqları müşahidə edə bilərik, həmçinin valideynlərdə. Həmin dövrdə yeniyetmələr özlərini böyük kimi təqdim etmək istəyirlər. Sanki yetkinləşdiyini... Özünü təsdiq etmək istəyirlər. Yetkin olduqlarını öz ailəsinə və çevrəsinə təsdiq etmək istəyirlər. Bunun üçün siqaretdən istifadə bir vasitə ola bilər.
bilər. Və yaxud da ola bilər ki, özündən yaşca daha böyüklərlə söhbət olurlar. Həm söhbət olduqda özlərini onun kimi aparmaq istəyirlər. Bu da bir istifadə üçün səbəb ola bilər. Elgün xanım, müəyyən bir dəb xarakteri də var burada. Biraz cool görünmə kimini belə ifadə eləyək siqaretdən istifadə. Bu da öz təsirini göstərir. Sözsüz ki, bu da öz təsirini göstərir. Bu da öz təsirini göstərir. Son dövrlərdə xüsusilə də tələbələr arasında belə bir hal müşahidə edirəm. Tədris prosesində çox gözəl geyimli, çox əxlaqlı bir tələbəni siqaretlə görəndə mən təəccüblənirəm, amma ətraf təəccüblənmir. Sizin dediyiniz kimi bunu bir dəb halına salmağa çalışırlar. Təzərə alsaq ki, siz həmçinin pedaqoqsuz, pedaqoq kimi fəaliyyət göstərirsiniz. Ona görə belə halları daha yaxşı kənardan da izləyib, müşahidə edirsiniz. Bəli. Təbii ki, kimsə istəmədiyi tədqiqdə biz onlara toxunmuruq. Kimsə bu davranışdan can qurtarmaq istəyərsə, kimsə bu davranışdan həyatını xilas etmək istəyərsə, ona çox yaxşı əlimizi uzada bilərik. Amma istəmədikdə biz ona toxunmuruq. Çünki məcbur olan davranışlar, məcbur olan kömək heç kimə yardımı toxunmaz. Bəli, İnsan onu bilərəkdən və dərk edərəkdən atmaq istəməlidir ki, bunun da öz yolları var. Və Fəqir xanım, valideynlər nə etməlidir biləndə ki, evladları sigaret çəkir? Valideyn üçün bu bir şok vəziyyətidir. Övladını böyüdən və uşaqlıq dönəmindən çıxan bir valideyn yeniyetməli yaşına çatdıqda heç sevmədiyi bir davranışı aşkarlayır, onun cibində bir siqaret tapır və yaxud da qoxusunu hiss edir. Bu zaman valideynləri dəvət edirəm ki, stabil olaraq gözlənilən bilən davranış kimi qəbul etsinlər, şoka düşməsinlər. Bəzən təzyiqlər filan olur, Çox təəssüf ki, olur, amma biz çalışmalıyıq ki, bir davranışı düzəldərək digər bir narahatlığa yol açmayaq. Biz təzyiq edə bilərik, həmin an qorxu hissi ilə uşağı ondan situativ olaraq uzaqlaşdıra bilərik. Amma bu həll yoludurmu? Gəlin ona baxaq. Yenə də gizlin şəkildə çəkməyə davam edəcək. Amma biz səbəblərini tapsaq ki, nəyə görə mənim uşağım siqaretə baş vurdu? Mən harda boşluq buraxdım? Uşağın həmişə dediyim bir şey var, hər bir yaş dövrünün öz fəaliyyət növü var. Uşağın fəaliyyət növü oyun fəaliyyətidir. Mütləq şəkildə oynamalıdır. Oynamasa televizor asılılığı olacaq. Yetkinin, yeniyetmənin fəaliyyət növü təlim fəaliyyətidir. Peşə yönümlü, peşə seçimi fəaliyyətidir. Əgər o təlimdən kənarda qalsa, əgər o aktivitələrdən, rəsimdən, hər hansısa bir idman növlərindən kənarda qalsa, özünü harda tapacaq? Deviant davranışlarda, aslı davranışlarda tapacaq. Yetkinlərin fəaliyyət növü peşə fəaliyyətidir, özünü təsdiq fəaliyyətidir. Əgər o fəaliyyətdə bir narahatlıq olursa, mütləq şəkildə onu aradan qaldırmaq üçün kənar yollara başvurur. Ona görə fəaliyyət növünə valideynlərimiz diqqət etsə, təlim fəaliyyətini və xüsusilə də məqsədyönlü və motivasiyalı təlim fəaliyyəti, mənim övladım nə istəyir, onun istəkləri nədən ibarətdir, onları nəzərə alsam, nə zaman başlamışdı, o kökü tapsam, mütləq şəkildə o problemi həll edə bilərəm. Yəni, burada daha çox, deməli, asudə vaxtın düzgün təşkil olunması önəmlidir, vacibdir. Yəni, düşünməyin ki, bunu yalnız kiçik yaşlarında etmək lazımdır. Elə bu ənənəni yeniyetmə çağında da davam etdirsək, belə problemlərin qarşısını ala bilərik. Düşünürəm ki, insan güclü varlıqdır, iradəsi ilə hər şeyi həll eləyə bilər. Deməli, burada bir məqam ortaya çıxır ki, insan istəmir bundan yaxa qurtarmaq və yaxud da ki, illə neçə ildir başlayıbsa siqareti, ötən illərlə bugünkü vəziyyətini müqayisə etsə də mənə elə gəlir ki, artıq siqaretin həyatına gətirdiyi mənfilikləri görə bilər. Bəli, bəli. Sizinlə tamamilə razıyam. Ümumiyyətlə, biz hər istifadəçini aslı adlandıra bilmərik. Bunun üçün də bir psixoloji testlərimiz var ki, biz müəyyən edirik, həmin şəxs aslıdır yoxsa yox. Aslı olduğunu təsdiq edəndən sonra biz onu necə aradan qaldıra bilərik? Psixologiyada bunun üçün kifayət qədər terapiyalar var, kognitiv davranış terapiyalar var və s. Amma insan özü özünə necə yardım ola bilər? İnsan birinci prosesi dərk etməlidir. Mən hardayam? Bu prosesin hansı hissəsi və nə qədər yol qət etmişəm. İkinci olaraq siz də yəyin görmüşsünüz ki, insanlar var, deyir ki, sabahdan artıq istifadə etməyəcəm. Bitti, bu ümumiyyətlə mənim həyatımda yox. Və yaxud da gün ərzində 2-3 sayını azaldacam. Təbii ki, biz həmən kəsdikdə heç bir nəticə əldə etmirik. Bəzən sayını belə azaltdıqda heç bir nəticə əldə etmirik. Yaxın və uzaq hədəflərimiz önəmlidir. Mən nə üçün atmaq istəyirəm? Bunu bir göz önümdə saxlasam, bunu bir hədəf olaraq qarşıma qoysam, mütləq
mütləq o hədəf istiqamətində gedən yolları tapacağam. Yaxınların dəstəyi önəmlidir, aktivliklər həyatıma əlavə etməliyəm və xüsusilə də yeni vərdişlə onu əvəz etməliyəm. Əgər mənim bir yeni vərdişim yoxdursa, siqaret də həyatımdan çıxsa, tamamilə boşluq yaşayacağam, o mənə daha çox stres verəcək. Bəzən insanlar düşünürlər ki, elə elektron siqaretlər yeni bir vərdişdir, sanki onun ziyanları, fəsadları azmış kimi. Tütündən imtina edib, digər tütünə müraciət edirlər. Eyni istiqamətli davranışdır. Yeni bir vərdiş dediyimiz, yeni bir dil öyrənə bilərəm, üzgüçülüklə məşğul ola bilərəm, musiqi ilə məşğul ola bilərəm, özümü kəşf edə bilərəm. Həmin o iş arası ara fasiləsində bir rəngləmə aterapiyası elə bilərəm, yürüyüşə çıxa bilərəm, yerimə davranışlarını edə bilərəm. Elvi xanım, gənə etiraf eləyək ki, yəni bir real məsələ var ki, siqareti atmaq istəyən şəxs və bu addımı, yəni atıb artıq siqaret istifadə eləmək istəmir ilk gündür. Amma təbii ki, bunun üçün də bir çətinliyi var. Niyə? Ətrafında demək olar ki, əksər insanlar siqaretdən, tütündən istifadə eləyir. Evdə ola bilər ki, valideynlər istifadə eləyir. Və bunun göz görə-görə beyin artıq o vərdişi xatırladır. Bunun qarşısını necə almaq olar? Çox gözəl bir texnikaları səsləndirəcəm sizin üçün. Bir texnikanı düşünürəm, səsləndirə bilərəm. Ondan öncə deyim ki, həmin insanlara Ümumdünya Səhiyyə Təşkilatının statistik göstəricisinə əsasən hər il dünyada 8 milyondan artıq insan siqaret istifadə etdiyinə görə erkən ölüm yaşayır. Gənc yaşında dünyasını dəyişir. Və o tüstüylə nəfəs alan 1,3 milyon insan var ki, özü istifadə etmir. Ailəsində istifadə etdiyi üçün erkən dünyasını dəyişir. Bunu bir beynimizin bir yerində saxlayaq. Məncə çox önəmli bir göstəricidir. Digər bir məqamdan dediyiniz kimi qeyd edirsiniz ki, siqareti bugündən atdım, amma bir boşluqdayam, nə edə bilərəm? Bunun üçün bizim çox yaxşı bir nəfəs texnikalarımız var. Tamam, o an gəlib artıq mən siqaret çəkmək istəyirəm. Axı, hər gün onu edirdim. Mən dedikdə, yəni kim ki istifadə edir o. Edirdi axı onu. Bunun üçün bir davranışımı, yeni bir davranışın nəfəs texnikası ola bilər. Stresi azaltmağın ən gözəl yollarından da 5-ə 5 texnikası deyirik buna. Bunu nümayiş etdirə bilərik. Əlbəttə ki, edə bilirik. 5 saniyədə nəfəsimizi alırıq. 5 saniyə saxlayırıq. Və 5 saniyədə nəfəsimizi veririk. İçinizdə bir rahatlama hiss edirsinizmi? İçimizin nə qədər genişlədiyini, nə qədər fərahlandığını hiss edirik. Bunu siz bir dəfə etdiniz, amma 5-6 dəfə təkrar olaraq etsək, həqiqətən də ard-arda tənzimləyərək, yavaş-yavaş, tələsməyərək, 5-6 dəfə təkrar etsək, həqiqətən də oksigenin bizim beynimizə daha yaxşı çatdığını, o bayaq dediyim sinir hüceyrələrinin daha yaxşı çalışdığını görərik. Və o müddətdə də bizdə düşünmək üçün şansı olacaq ki, həqiqətən də mən bunu istəmirəm. Gəl bugün bu addımı atmayım. Əslində, mənim şəxsi bir, bilmirəm, niyə görə şəxsi deyirəm, fikrim var ki, siqaret istifadəçilərinin əksəriyyəti tam olaraq bioloji asıllıq deyil. Psixoloji asıllıqdan əziyyət çəkir sadəcə. Tamamilə razıyam sizinlə. Ümumiyyətlə, siqaret istifadəsində bugünkü dövrümüzdə bir çox problemlərin səbəbi psixolojidir. Hətta bəzi bədənimizdə ağrılar olur ki, biz həkimə gedirik, görürük, müalicəsi yoxdur, tapmır həkim ki, əslində sən sağlam insansan. O belə psixosomatik ağrılardır. Siqaret də o yöndən biz baxsaq, qeyd eləyə bilərik ki, bizim həyatımızda olan o kökü tapmalıyıq. Biz o kökdən qaçmamalıyıq. Nə üçün mən siqaret istifadə edirəm? Baxın, bugün yazın gəlişini görürük, bugün təbiətin oyanmasını görürük, günəşin çıxmağını görürük. Yəni, bu qədər gözəl dünyada mənə elə gəlir ki, biz həyata onun üçün gəlmədik. Biz həyata öz ömrümüzü qısaltmaq üçün, xərçəngə tutulma riskimizi azaltmaq üçün gəlmədik. Biz bu dünyaya problemlərimizi həll edərək, qurtularaq, rahat yaşamaq üçün gəldik. Onun üçün gəlin, biraz da özümüzə yardım olaq. Əslində, vaxtımız da çox qısadır. Sadəcə bir təcrübə yadıma düşdü. Bir kitabda oxumuşdum. Amma realda həmin adam o xəstəlikdən əziyyət çəkməyib, sadəcə həkim deyib ki, siqaretdən istifadə edəcək. Eləsən, dünyanı dəyişəcəksən, yəni ölə bilərsən, ona görə də həmin adam siqaretdən həmin dəqiqə imtina eləyib. Deməli, psixoloji məqamdır. Tamamilə razıyam. Təşəkkür edir. Təbii ki, çox gözəl məqamlara toxundunuz. Mən düşünürəm ki, Elgür xanım, tamaşaçılarımıza faydalı olduq. Bir daha düşünmək üçün vaxt zaman hələ də var, heç vaxt geç deyil. Tütün və tütün məhsullarından istifadənin sonda nə ilə nəticələnəcəyi təbii ki, göz önündədir. Bunun üçün böyük təcrübələr var. Mənə elə gəlir ki, elə
bu dəqiqədən də etibarən həyatınıza təbii ki, heç də xoşa gəlməz hallar gətirən, sizə ziyan vuran bu vərdişdən imtina etmək olar. Amma burada da Elvir xanımın düşünürəm ki, böyük köməyi oldu. Əlbəttə, yəni psixoloqlara da müraciət eləyə bilərsiniz ki, sizə dəstək olsunlar. Təşəkkür edirəm, minnətdarım gəldiyiniz üçün və dəyərli məsləhətlər üçün.